Çox istəkli dastan dinləyiciləri, bugünkü dastanımız bütün söz sevərlər tərəfindən dönə-dönə dinlənilən, bütün aşıqların repertuarında olan qurbanı dastan olacaq. Amma bugünkü dastanımız Şirvan Aşıq Məktəbinə uyğun olaraq ustad aşıqlarımızın söylədiyi Zəncanlı Aşıq Qurbanı versiyası ilə, variantı ilə olacaq inşallah. Mənim əzizlərim, hardan xəbər verim? Zəncan şəhərindən. Zəncan şəhərində kimdən? Uğurlu Soltandan ki, Uğurlu Soltanın mal dövlət qəniməti həddən ziyadə vardı. Yeganə mülk müdarinə sahib olan gözünün ağı qarası bircə oğlu vardı ki, o da Qurban bayramında dünyaya gəldiyi üçün məhz ona Qurbanı adı vermişdilər. Qurbanı ay ötür, il dolanır, həddi buluq yaşa çatan vaxtlarında Qurbanının atası Uğurlu Soltan salamat başını məlamət yastığına qoyur. Dünyasını dəyişir, öz ömrünü oğlu Qurbanıya bağışlayır. Qurbanı atasının dünyasını dəyişəndən sonra çox darıxır. Günlərin bir günündə atası var olub, silah götürüb ova çıxır. Ovdan qaydanda görür, şəhərdə toy məclisidir. Mağarda gözəl aşıqlar çalıb, oxuyurlar, səs-səsə baş-başa veriblər. Gəlib anasından Qurbanı soruşur ki, ay ana, bu toy eləyən kimdir? Deyir, ay oğul, bir vaxtlar atanın vəziri olub, indi hal-hazırda ölkənin şahıdır, bax, o da oğluna toy eləyən. Dedi, ana, necə bizi dəvət eləmiyiblər? Anası deyir ki, Qurbanın ola bilsin, yaddan çıxmışıq, ay bala. Qurbanıya bu çox təsir eləyir, Qurbanı şəhərdən baş götürüb gedir, Elad şəhərinə gedməkdə olsun. Qurbanının evdə qalan anası gecə və gündüz ağlamağa başlayır. Şahın acığı tutur, cəllatları göndərir ki, gedin o zənəni tapın, gətirin mənim hüzuruma, görün bu kimdir? Gətirirlər, görür ki, bu zənən, bu arvad Uğurlu Soltanın ömürgün yoldaşıdır. Deyir, ay xanım, niyə ağlayırsan? Ya mənim toyumdan 5 gün əvvələ, ya 5 gün sonra ağlayırdın da, mənim toyuma qalınmı sənin belə ağlamağın? Deyir ki, bəs bizi saya salıb toya dəvət eləmədiyizə görə Qurbanı baş götürüb getdi. Şah öyrəndi, maraqlandı, gördü ki, çağırışçıların səhvidir, çağırıb çağırışçılara cəza verdi və əmr elədi, 40 xatlı saldı ki, gedin, kənd bəkənd, şəhər bəşəhər axtarın Qurbanını, harada var tapın, gətirin mənim hüzuruma. 40 başdı, 40 xatlı cəllatlar Qurbanını axtarmaqda olsun, Qurbanı gedib Elad şəhərində bir dağın döşündə, bir bulağın üstündə dərin yuxuya getdi. Qurbanının üstünə yuxuda kimlər gəldi? Ağalar ağası, ərşin sütunu, yerin ləngəri Cənab Əli, dedi, oğul, al bu badəni nuş elə. Dedi, babacan, badə bizlərə haram buyurulub. Dedi, ay oğul, bu badə o badədən deyil, əslini kərəmə, valihi zərincara, tahiri zöhriyə birləşdirən eşq badəsidir. İnşallah, al nuş elə, sən də mətləb müradova çatarsan. Qurbanı alıb badəni nuş elədi, dedi, haralar görürsən, dedi, babacan, uzaq-uzaq yollar. Yollarda nə görürsən? Böyük bir imarət. İmarətdə kimi görürsən? Dedi, nazənin bir sənəm, yemə, içmə, ərzi halına, gül zamanına tamaşa elə. Dedi, oğul, o uzaq-uzaq yollarda gördüyün şəhər Kabil şəhəridir. O şəhərdə gördüyün imarət Pərizad xanımın imarətidir. İmarətdə gördüyün nazənin sənəm Pərizad xanımın qızı Pəri xanımdır. Səni ona, onu sənə buğta verirəm. İnşallah ged, mətləb müradua çatarsan. Qurbanı təzədən sağa baxdı, sola baxdı, gördü ki, Həzrət Əli Haqtala tərəfindən qeyb oldu və ağzından köpük daşlayıb yıxılmaqda şahın da 40 attı. Deməli, əmri verdi, tapıntıya çıxan o 40 attılar gəlib qurbanını bu vəziyyətdə dəli olmuş bilib götürüb gətirdilər şəhərə. Hamı qurbanının başına cəm oldu. Qurbanının anası ağlamağa başladı ki, ya Rəbbim, oğlum yəqin dəli olub. Qurbanı saz istədi, saz tapılmadı əziz işlənlər. Götürüb gələk orada sinəsinə gələn 3-4 bənd sözü necə dedi, qulluğuza döymə kərəmi üstündə ərz eləyək, döymə kərəmi havacatı ilə eşidənlərə, bizi seyr edənlərə can sağlığı. Deyirəm ibtidayam, mədlisə qədəm basanda aşıqlar ustadı, gönül handadır. Deyirəm ibtidayam.
Medrese kadem basanda yaşıklar ustad gönül halladı. Hani derlerim çok düşlemden. Gün hani derlerim çok düşlemden. Gül gövherlerim hele kanda diye. İptida meclise kadem basanda aşıklar ustadı görünhandadır. Pünhanlı sözlerim çoktu sinemde dürrü gövherlerim hele kandadır. Nazlı yar elinden sinesi dağam. Suraya teş yatmamışam oyağam. Suraya yani yetti kardeş ülker ulduzuna deyilir. Suraya teş yatmamışam oyağam. Şahinden ayağam gazdan sağam. Gözlerim gözleyir çeşmi dandadır. Götürüp gerek kurbanı. Axırıncı sözün bəndin tapşırmasını necə dedi qulluğu zərz eləyəyim. Ağamalı sayla payladı dövləti malı zəncanlı qurbanın fikri xəyalı axır ki mətləbim pəri xandadı qurbanının anası ağlaya ağlaya dedi ay oğul yarı yaşı ötüb keçmişəm əlif görməmişəm bey görməmişəm asıq saçıq danış səni başa düşə bilmirəm götürüb görə ağır müxəmmə sabası ilə daha necə dedi qurbanı ərz eləyək. Eylədi gəldim dünyaya gözüm açım mail oldum o bürcə bürc yani qalanın çıxıntısı qülləsi arif oldum haq kəlamın oxudum əlif qəddim dal yazılmış o burca qurbanı nəyi demək istəyir yani əlif ərəb əlifbasının ilk hərfidir şaqulu düz xəttdən ibarətdir dal hərfi isə əlifə nisbətən ortadan ikiyə qatlanmış olur. Ona görə deyir ki əlif qəddim dal yazılmış o burca yani bəxtinin taleyinin əvvəldən qara gəldiyini, bəd gəldiyini bildirir burada ki, əlif qəddim dal yazılmış o burca. Götürüb gələk ikinci bəndi, necə dedi?
Aşık Rıza sen arz edersen inşallah. İsmin haber aldım dedi Ferid'i. İsmin haber aldım dedi Ferid'i. Köyde gezen Cebrail'di Ferid'iye. Köyde gezen Cebrail'di Ferid'iye. Kapıcısı Şahı Merdan Ali'dir. Kapıcısı Şahı Merdan Ali. Haber aldım dedi Veli'di. Göyde gezen Cebrail'di, Peri'di. Kapıcısı Şah-ı Merdan Ali'di. Mehmet Miraz'a gider o burza dedi. Kulak az tapşırmasız da söz görmüsen mi? Kurbaniyam arayban tapmışam, kırklar meclisinden bir pay kapmışam, Kâbed ise ben de birin yapmışam. Min könülden bir yol gider o burca. Kurbanı yine sağa sola boylandı, saz istedi, saz gelip çıkmadı. Kenardan söylendiler ki arif adamlar idi, akıl adamlar idi, uzak gören insanlar dedi ki kurbaniye eşk badesi verilip, sevgi badesi verilip. Koyun bir iki kelime de oxusun, ürəyim boşalsın. Götürüp görək orada kabistanı üstünde necə deyir? Buna usta daşıqlarımız yekbə də deyirlər. Kabistanı ilə necə deyir? Biz de qulluğuzda ərz eləyək. Deyirəm da, mən də qalmışam yedi iştadıma yaldı xeybədə yetirəm. Damende kalmışam yetiştadıma, özünü Xeybərə yetirən əli. O dəm Zülfüqarı çəkən zəbana, dinsizləri dinə yetirən əli. İkinci bəndin usta balabansız, zarıncı üstündə görüb görək, necə dedi? Deyirəm bir badəyi, göndərdi qırxlar cəminə, payladı yey. Sayladı her şey zemine. İşaret ey. İşaret ey. Eyledi parmağın güne. Gün ortadan kaytaran el yar mı? Canım ey, ölürüm ay aman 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 ey.
ibadə göndərdi qırxlar cəminə. Payladı, sayladı ərş-i zəminə. İşarət elədi barmağın günə. Günü gün ortadan qaytaran əli. Yenə qabıstan üstündə necə dedi qulluğu zərdi. Köfsər üstə sağıdır. Möminlərin yeri cənnət bağıdır. Bu gün qurbanının müşkül çağıdır. Cəmi müşkülləri bitirən əli. Qurbanı cəmaatla halal hümmət edib, anasını da götürbən gəldi evlərinə. Anasına yalvardı, yaxardı ki, ana, sənə qurban olum, mənə bir saz al. Dedi, ay oğul, ay oğul, neynirsən saza pul verib alırsan o deyir, rəhmətli əminin zərnişanlı sazı evdə, ged əmin qızlarından istə al. Deyir, ana, sənə qurban olum, mən getsəm əmin qızları mənə sazı verməyəcək. Sazı ged, sən istə al. Amma demə ki, qurbanıya badə verilib. Desən verməzlər, arvad da yaşlı adam idi, evlərinə çatmamış kənardan üç bacı oturmuşdu gülaf rəngidə, kənardan qışqırdı ki, ay qızlar, ey, qurbanıya badə verilib. Darıxır sazı çalmaq istəyir, çalıb oxumaq istəyir. Qoydu ki, qızların acığı tutdu. Dedi, ayən dostu, əgər həqiqətən də qurbanıya haqtala tərəfindən vergi verilibsə, badə verilibsə, zəhmət olmasa gəlsin bizdən sazı sözlə alsın, aparsın. Çar nasar qurbanı gəldi əmsi gilə. Böyük bacı durdu qənşərə, dedi ki, biz üç bacıyıq. Bizim hərəmizə bir bənd söz deməsən, sazı birəsi deyilik. Götürüb görək, ayaq şəşənci havası üstündə böyük bacıya qurbanı necə dedi, biz də tərəfindən ərz eləyək. Labimin bir var inci dəhanda, labimin bir var inci dəhanda, al yanaqda yalvanları bulursun. Gözüm gördü, kəlüm pərvaz eylədi. Min mirvari inci didəndə, al yanaqda əlvan xalı bu quzun. Gözüm gördü, könlüm pərvaz elədi, zənaxtanda qoşa xalı bu quzun. Ortancıl qız sıçradı qənşərə, dedi ki, heç xam xəyal olma, əmoğlu. Götürüb görək, ortancıl bacıya necə dedi. Mənim sevgilimdir bir ismin gər. Əlinə bir dolu badə, nola, ya Rəb, yetişəydin müradə,
canı pəşkəş etdim könüldən cida, gəlməz yola pəyandazı bu qızın. Kiçik bacı durdu qənşərə, dedi qurbanı, sözün ən yaxşısın, ən ləzzətlisin, ən dəyərlisin, böyük bacımdan ortancıl bacıma deyimsən. Sənin canı üçün çıxardıb cibindən göstərdi, dedi ki, saz mənim sandığımdadır. Onların ikisindən də yaxşı mənim şərəfimə, mənim şənimə söz deməsən, Allah vurmuşdu səni, saz görməsən. Götürüb görək yenə ayaq şəşəncinin, mənim sevgilimdir bir ismin yar. Mənim sevgilimdir bir ismin yar. İstərəm çoyunda qalan bu qızın, istərəm çoyunda qalan bu qızın, istərəm çoyunda qalan bu qızın. Mənim sevgilimdir bir ismi nigar, gözüm yollardadır, könlüm intizar. Zəncanlı qurbana şakərdir şakər, istərəm çoyunda qalan bu qızın, ki yanı küçəsində, məhəlləsində. Gətirib sazı verdilər qurbaniyə, dedilər ki, qurbani, könül sevən göyçək olar. Soruşmaq ayıb olmasın. Dedi, əvvəli biz üç bacıq, bizim üçümüzdən birin, böyük bacı dedi, elə məni al, mal mülkümüzə də sahib ol, mal bizdə, pul bizdə, dövlət bizdə. Niyə aşıq olub gedirsən, bu qədər yolları qət edirsən, sevgilin hardandır, kimdir, bizə xəbər ver, açaqdır, intizarla gözlədi, sazın köynəyindən çıxartdı qurbanı, zilin zil elədi, bəmin bəm, sinəsi üstünə müstəcəm eləyib götürüb görək. Ay usta, orta şəşənci ilə necə dedi? Aşıq rıza, qulluğunda bizi seyr edənlərin inşallah, inşallah ərz eləyək. Könül qalxdı vətən sarı yerdi, könül qalxdı vətən sarı yerdi, orada bir şəhər var adı Gəncə, hey, orada bir şəhər var adı Gəncə, hey. Vətən sarı yeridi, orada bir şəhər var adı Gəncə, hey. Gözəlləri, məhbubları, xubları, xub batıblar mala mülkə onca, hey. Ortancıl bacı dedi, elə mala mülkə aşıq olub gedirsən, dedi əmi qızı qulaq az. Baxmaq üçün gözlərinin xabı var, baxmaq üçün gözlərinin xabı var. Dərd çəkməyə mən yazının tabı var, dərd çəkməyə mən yazının tabı var. Tabı var, dert çəkməyə mən yazığın tabı var, hər yetənin tayı, tuşu, babı var, vurmaq olmaz, hər yetənlə pəncə, hey. Qurbanı alıb görək sözün tapşırması necə dedi, biz də tərəfindən ərz eləyək. Thank you.
turan geldim görmedim. Gözəlliyində pərim təkincə hey, gözəlliyində han yayar. Pərim təkincə hey, aman hey. Qurbaniyam vüsalına varmadım, əl uzadıb yarın zülfün hörmədim. İran gəzdim, turan gəzdim, görmədim. Gözəlliyində pərim təki incə hey. Gətirib sazı verdilər qurbaniya. Qurban öz sevgisinin butasının dalıcan getməkdə olsun. Sizlərə can sağlığı.